Yasamal rayonu Mida yaşayış kompleksində 3 otaqlı, tam təmirli və tam əşyalı mənzil ailə olmaq şərti ilə kirayəyə verilir. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Şərifzadə küçəsində yerləşən 3 saylı Asant xidmətin arxasında təxminən 400-500 metrlik məsafəsində yeni salınmış Mida yaşayış kompleksində 12 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 80 kvadrat olan 3 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı mənzil çox münasib qiymətə ailə olmaq şərti ilə, kiçik uşaqları olmamaq şərti ilə uzun müddətli kirayəyə verilir. Sonda qiyməti deyəcəyim, həqiqətən də çox münasib qiymətdir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Mida yaşayış kompleksində. Yeni inşa olunmuş 12 mərtəbəli binanın 2-ci mərtəbəsində. Ümumi sahəsi 80 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı və qazı, suyu, işığı daimi olan, lifti işlək vəziyyətdə olan, məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olan bir binada yerləşir və həmçinin bu ərazidə təxminən Mida yaşayış kompleksində 9, 10 və 7B nömrəli avtobus xətlərinin də sonuncu dayanacağına çox yaxın bir ərazidə yerləşir. Bu mənzilin aylıq kirayə haqqı əvvəldə də bildirdiyim kimi ailə olmaq şərti ilə uzun müddətli 650 manatdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.